Küləkli bir Bakı günündən hər kəsə salam. Gördüyünüz kimi yenə bəxtimizdən külək var və donuram. Donduğum üçün də altdan 6 qat geyinmişəm və ona görə də belə düşünürəm ki, bugünkü çəkəcəyimiz maşına geyimim çox uyğundur. Çünki qarınlı daydaylara nisbətən oxşaya bilmişəm, mənə elə gəlir bu videomuzda. Yanımızda 2013-cü ildə istehsal olunmuş, sıfırdan alınmış, yəni birinci sahibi gətirdi bugün avtomobilimizi çəkiliş meydançasına. 70 min cənbumu avtomobilimizin probeqi var və əsil day-day maşınıdır. Avtomobilin cəmi ən çox xoşladığım iki xasiyyəti var. Onlardan biri avtomobilin dözümlü olması, ikincisi də rahat olması. Başqa da bu avtomobildə heç bir şey yoxdur. Amma bu qədər də pisləmək istəmirəm, istəyirəm biraz da daha dərinliklərinə keçək bu avtomobilimizi. İlk öncə avtomobilimizdə biraz fərqli dəyişikliklər olunub. Onun haqqında da sizə məlumat verəcəm. Təbii ki, bu avtomobillər haqqında məlumatı az-çox olan insanlar bilir ki, Lexus-la Toyota bu modelləri paralel olaraq istehsal eləyirlər. Biri budget növü olur, yəni biraz ucuz. Biri isə Lexus modeli olaraq, yəni Lexus markası adından istehsal olunan isə biraz ona nisbətən daha bahalı olur. Amma bir çox detalları demək olar ki, eyni ölçüdə olduğuna görə onun detallarını buna, bunun detallarını ona rahatlıqla yığmaq olur. Ona görə də bizim avtomobilimizdə bunlar, bu hissə, gəlirik, güzgülər, hansı ki bu LED işıq az vaxt gəlir bu avtomobillərin üstündə. Bundan əlavə, böyürdəki kantlar, daydayın ayağını qoya biləcəyi padnoşka, bundan əlavə, arxa stoplar, hamısı Lexus markasına məxsusdur, hamısı ondan götürülüb, dəyişdirilib. Bundan əlavə, başqa da avtomobilimizdə belə güclü bir dəyişiklik yoxdur. Sadəcə o sadaladığım hissələr, detallar avtomobilə sonradan əlavə olunub, Lexus markası adından əlavə olunub. İndi gələk ən maraqsız hissəmizə, avtomobilimizin mühərrikxanasını sizə göstərim. Maraqsız niyə deyirəm? Çünki 2,7 litr həcmində bir mühərrik var burada. Hana mühərrik? Bax, buradadır. VVTi, bir dənə əl boyda çıxılı motorumuz var. 2,7 litr həcmində, 167 at gücündə bir mühərrikcik. Yəni, mühərrikcik deyə bilərəm buna. Çünki yəni, bu boyda, bu ağırlıqda bir avtomobili daşımağa bu boyda mühərrik qoyublar. Heç xoşuma gəlmədi bu söhbət. Amma İndi deyə də bilərsiniz ki, qaqa, litraj aşağı olduqca avtomobilin yanacaq sərfiyyatı azalır, ekonom olur falan filan. Bu tamamilə bir səhv fikirdir. Çünki hal-hazırda avtomobilimizin 100 km başına yanacaq sərfiyyatı 26 litrdir, qaqa, 26 litr. Onu da sizə qeyd edeyim. Avtomobilimizin 17-lik, nə qədər də elə görünməsə də, 17-lik yüngül lemli diskləri var. Təkərimiz böyük, enli olduğu üçün nisbətən 19-20-lik bir disk kimi görünə bilər, amma 17-lik diskdir. Bu təkərlərin şotuna da avtomobilimiz daha yumuşaqdır və uzun sözün qısası, nə desək də bu bir Toyota Prado-dur. Sonra gələk avtomobilimizin arxa hissəsində. Arxa hissəsində bizim burada Land Cruiser Prado yazılıb, logotip falan filan burada Prado yazılıb, amma bagajımız gördüyünüz kimi bu hissəyə açılır və təbii ki, bizim burada da Day-day edition olaraq çexollarımız var. Hansı ki, artıq görən kimi bilirsən ki, bu avtomobil bir day-day avtomobildir. Nəysə, bundan əlavə, bagajımız çox genişdir gördüyünüz kimi. Arxa oturacaqlar, yəni bunun da altında bir oturacaq var. Hansı ki, onlar da qalxır və arxada balaca boy, uşaq falan, əmisi falan kim varsa arxaya yığıb apara bilirsiniz, uzaq yola gedə bilirsiniz. Amma indi deyəcəyim bir şey isə, əsasən, operatorların çox xoşuna eləcək. Bu avtomobildə bir funksiya var. Gördüyünüz kimi, burada bir düymə var. Bastıq. Artıq toylarda VAZ-2104 almağa, axtarmağa ehtiyac yoxdur. Çünki operatoru atırsınız bura, bütün toyun kortejini rahatlıqla çəkə bilir. Yəni, bu da maraqlı bir söhbətdir və yaxud uzun bir, nə bilim, boru falan olsa evinizə aparmağa falan, tikinti falan belə temalar.
Buradan da boruları ötürə bilərsiniz içəri. Yəni belə bir şeydir. Avtomobilin xarici görünüşü ilə bağlı çox da belə dəlicəsinə bir şey deyə bilmədim, təəssüflər olsun ki. Sonra üstündə olan duqalar var. Bunlar da hər hansı bir yük falan qoymaq üçün istifadə olunur. Standart bir SUV çəkirik bu günlər sizlər üçün. Mənə bu avtomobilin sürüş testi amma daha maraqlıdır xarici görünüşündən. Çünki çox rahatdır, çox dözümlüdür, odur. Uzaq yolun malıdır, safarinin malıdır. Biz keçək sürüş testimizə. Gəldiyi, əyləşdiyi Toyota Prado'nun salondayıq hazırda. Çox genişdir və belə-belə eləyən kimi artıq avtomobilin yerlənməyindən bilirik ki, çox yumuşaq, komfortlu bir avtomobil bu günləri çəkməliyik deyə düşünürəm. Açarımızı taq, standartdır, yəni çox da belə bir şey fikirləşməyiblər ki, ay bir yeniliyi eləyək, nəsə eləyək. Yəni, artıq Toyota Prado istehsalində fikirləşir ki, daydaylar alacaq. Ehtiyac yoxdur, yəni o açarla bu bildiklər kimi dədə-baba qaydası ilə eləyək, söhbət qutarsın. Avtomobilimizi işə saldıq, geniş monitorumuz var, mahnımıza bir dənə qulaq asırıq, zagruska, USB zagruska olur, gözləyirik. Narsan gözləyəcəm, çox gözləyəcəm. Gözləyəcəm burada tələ. Gözləyirik. Super! Bəli, mahnımız gəldi. Yəni, belə bir gözəl bir avtomobilimiz var, belə gözəl bir mahnımız var. Əl əyləcimiz buradadır, yəni belə-belə eləyən də rahat da arta biləsiz deyə. Amma bu günlər biz olan heç birini eləməyəcəyik, çünki təzə Prado bahadır. Prado elə bir avtomobildir ki, sırf deyərdim ki, təkcə Azərbaycanda yox, əsas Ərəb ölkələrində olsun, bundan əlavə, haran deyim sizə, Azərbaycanda olsun, bu avtomobilin bazarı heç vaxt ölmür. Niyə ölmür? Çünki insanlar sevir, daydaylar sevir bu avtomobili. Çünki baxsaz, hal-hazırda bundan daha köhnə, bir öncəki model Toyota Prado-larında hələ də yəni qiyməti normal olaraq qalıb. Dağılmır, çox rahatdır. Gördüyünüz kimi hal-hazırda hərəkət eləyirik, 126 litr yandıraraq davam edirik yolumuza. 2.7 litr həcmindədir avtomobilimizin mühərriki. Bundan əlavə bu avtomobildə, yəni bu kuzovun üzərində 3 litr həcmində olan dizel mühərrik və 4 litr həcmində olan benzin mühərrikdir. Bu günləri biz ən dayday iski olanı çəkirik ki, yəni daydaylara ehtiyac yoxdur yuxarı litraj olan mühərrik. Hazır yolda gedirik, püs deyil amma yəni. Yerlənməyi təbii ki var, yəni o normal bir şeydir. Bir də bu Prado-ların köhnələrdə fikir verməmişəm, sırf yenilərdə fikir vermişdim ki, bu Prado-ların qardaşı, arxa səs boğucusu tərpənir, belə-belə tərpənir. Bilmirəm, onu bilə-bilə elə istehsal ediblər, yəni xarab deyil, yəni hamısında var bu demək olar ki. Niyə belə olur, onu bilməm, o bir dənə xoşuma gəlmədi. Bundan əlavə nə var bu avtomobildə? Gördüyünüz kimi, dayda avtomobil olduğu üçün çoxlu ciblərimiz var, hansı ki, dəsmal falan qoymağa, yəni, burada adam da apararsın gözdür. Burada belə bir şey var. Bir dənə də belə bir şey var ki, dayının qoluna uyğun bunu özümüz ruqunu verə biləsiz. Hal-hazırda probkadayıq və bu da o deməkdir ki, yanacaq sərfiyyatımız biraz da artacaq. Mabel rule, qaqa. Yəni, sırf bu videonu istəyirəm ki, bu videoya baxan daydaylar bu avtomobili sevsinlər, sevməyənlər də sevsinlər. Çünki yəni, bir daydaya lazım ola biləcək hər şey var. Mabel rule, əsas odur. Bununla yalvı, multi rule, yəni knofqalı rule. Bastıq. Yəni, bir də bu necə bir mahnıdır ki, 10 dəqiqədir bu mahnı diyam qutarmadı avtomobildə bu mahnı. İndi arxadan gələn məlumatlara görə, yəni avtomobilin sahibi arxadadır. Eko deyən bir rejim var imiş, hansı ki, ekoya qoşanda daha çox benzin sərf eləyir avtomobilimiz. Qəribə sistemdir, tuta bilmədim, amma avtomobil elə bir avtomobildir ki, həqiqətən ərəbləri qınamıram, ərəblərə bir sözüm yoxdur. Çünki mən də olsam bunu safarda test etmək istəyərdim. İnşallah qismət olsa bir gün safari videosu da çəkərik, Dubai-də falan belə. Biraz çox getdim, amma ola bilər, niyə də olmasın. Bundan əlavə, avtomobilimiz Dubai-dən alındığı üçün sıfır olaraq, çörülməyib bu. Sıfır olaraq alındığı üçün, gördünüz ki, lükumuz yoxdur bu hissəmizdə. Standartda Avropa buraxılışlarında lük gəlir, amma Dubai olduğu üçün yəni, lükə ehtiyac
olmayıb. Çünki hər yer yanır orada, orada lükana ehtiyac var. Bəli, avtomobilimizin qabaritləri böyük olduğu üçün hal-hazırda çətinlik çəkirik biraz. Amma hündürdə də olduğumuz üçün rahatlıqla hər bir yer görə bilirəm ki, nə qədər sürtdülər məni, haradan dəydi, falan filan hər şey rahatlıqla görə bilirik. Katfer. İndi gəldik, biz bu avtomobili kim alar? Deyə bir sual beynimizdə canlandı. Bu avtomobili videonun əvvəlindən dediyim kimi daydaylar ala bilər. Bundan əlavə cavan, əyləncəli, əylənmək istəyən gənclər ala bilər. Səbəb, uzaq yollara getmək üçün, yəni yolsuzluq şəraitində bu avtomobili test etmək üçün. Yəni, 5-5-i yığ, bütün nəyin varsa hamısını yığ. Ondan əlavə nəsildə kim var hamısını yığ, bu avtomobil götürəcək öz üzərinə. Bax, bax, qoşa xət, niyə? Niyə Zafira? Niyə qoşa xət? Burad. Qayda pozuntusu gördük və özümüzdən biraz çıxdıq. Və onu da qeyd edim ki, hündürlüyü heç də Galenwagen-dən çox da yəni, belə seçilmir. Odur yəni, hündürlüyünü bəyəndim. Və Galenwagen-də yenə qaraldacam Galenwagen. Galenwagen-də olmayan daha bir şey var. Bax, qardaşım, knopka düşdü özü. Okey. Galenwagen-də də var. Qalxdı özü, Burad. Allah haqqı özü qalxdı. Başa düşürsən, yəni o söhbətlərə görə Galenwagen bəzi o nüanslarını sevmədim. Hansı ki, bunun dördü də avtomatikdir. Onu da göstərməyim, donmayaq biz burada. Bundan başqa, hal-hazırda test edirik. 2.7 litr əzmində 160 neçəsi at gücünü. G yoxdur, yəni onu qeyd edeyim. Rahatlıqla aşa bilərsiniz bu avtomobillə. 100. O kameram biraz əyildi. Biz aşağı yox. Əyləci test eləyək. Yaxşıdır. Bəyəndim. O, yox, yaxşıdır. Yaxşıdır amma avtomobil çox konfortlu və hündür olduğu üçün gördünüz ki, biraz əyilmələr var, hansı ki solsaq elədir. Va, şey, ərəblər belə eləyir. Fəqrə, əziyyət çəkirəm. Əziyyət çəksən bura. Gördüm, mən səni tutdum ki, yıxılmayasan bura. Avtomobilin belə yerlənməyini bilərəkdən, ona görə burada əl tutacaqları qoyublar və hansı ki, dayday spek olaraq adlanır bu, avtomobilə minəndə düşəndə rahatlıqla bu əl tutacağından istifadə eləyə bilərlər, yox, eləyirlər. Onu deyə bilərəm. Başqa da belə dəyişikliyi belə maksimum bir şey yoxdur. Monitorumuz var, o yaxşıdır. Bundan əlavə CD changer, klimat falan filan hər şey var və bildiyim qədərilə bu avtomobilimizin Yəni, bu avtomobillərdən klimat sistemi, yəni isti, soyuq, it kimi olur, yəni heç bir narahatçılıq olmur onunla bağlı. Və bu avtomobilin mənfi cəhəti. Mənfi cəhəti odur ki, benzin nasos, benzin filtr testi sıradan çıxır. Bunun səbəbi isə avtomobilin günahı da deyil əslində. Səbəb 26 litr yanacaq sərf eləyən bir avtomobilə təbii ki, 92 oktanlı bir benzin tökürlər. Ki, yəni, töksə də problem olmamalıdır. Sadəcə bu avtomobillərdə, bu modellərdə tez-tez həmin bu keyfiyyətsiz benzinə görə çoxlu problemlər yaranır. Onda da yəni, benzin nasosla benzin filtri dəyişsən, bu məsələ aradan qalxır. Başqa da, qardaşım, yağın tök, təkərin dəyiş, sür, benzin vur, pulun varsa sür. Bu qədər sadə. Əylət, uşaq keçdi, misal üçün. Gördün, normal. Əylət sistemimizi bəyəndik. Yaxşıdır amma, üstə öyrə. Yerlənməyə xoşma gəldi ya. Hə, belə. Bu da sizə Toyota Land Cruiser Prado. 2.7 Prado. Yəni, standartda adı belədir də, Toyota Land Cruiser Prado, bizdə 2.7 Prado. Yəni, çox, artıq yəni 2.7-dən dərhal insan bilir ki, bu hansı modeldə, təxmini neçənci ildə istehsal olunur falan, hər şey bilirsən mühərrik əzminə. Belə, çörək. Belə dostlar, videomuz bu qədər idi. Videonun zəhmət olmasa bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. 100%.